Reala baxırsınız, hazırda kliniki tibbi mərkəzi modul tipli xəstəxanasındayıq və burada bugün vaksinasiya prosesinin davamı gedir. Hazırda Nazirlər Kabinetinin əməkdaşları bugün peyvənd olunacaqlar və hazırda bizə yanımda müsahibim var, kliniki tibbi mərkəzi modul tipli xəstəxanasının məsul şəxsi Maysa xanım Heybəti var. Maysa xanım, xoş gördük. Bugün həyata keçiriləcək vaksinasiya ilk gündür. Yəqin ki, və necə gedəcək proses və davamı, neçə gün davam edəcək ümumiyyətlə vaksinasiya? Deməli, salam, əvvəlcə hamını salamlayıram. İlk gün deyəndə ki, tibb işçilərinə, artıq kliniki tibbi mərkəzin tibb heyətinə vaksinasiya olub. İndiki olan vaksinasiya, bəli, birinci mərhələsidir. İndi deyilib bizə, 32 nəfər Nazirlər Kabinetinin işçiləri vaksinasiya üçün müraciət edəcəklər bizə. Vaksinasiya keçiriləcək tam steril şəraitdə, heç bir təhlükəsi olmayan, Respublikaya gətirilən Koronavak, Sinovak vaksinası ilə. Hazırda qeyd edək ki, bütün tibbi heyət hazır şəkildə gözləyir və Nazirlər Kabinetinin əməkdaşları bugün peyvənd olunacaqlar və qeyd edək ki, Maysa xanım da qeyd edilədi ki, Sinovac vaksinindən istifadə olunacaq, ölkə ərazisində istifadə olunur gün və hazırda da siz tibbi heyətin hazırlıq prosesini görürsünüz. Bir neçə dəqiqələrdən sonra Nazirlər Kabinetinin əməkdaşları burada peyvənd olunacaqlar və qeyd edək ki, az sonra elə həmin vaksinasiya prosesini canlı olaraq sizə təqdim edəcəyik. Reala baxırsınız, az öncə də bildirdiyimiz kimi Nazirlər Kabinetinin əməkdaşları bugün peyvənd olunurlar. Vaksinasiya prosesi uğurla davam etdirilir. Elə hazırda da prosesi sizə canlı olaraq nümayiş etdiririk və qeyd edim ki, Sinovac vaksinindən istifadə olunur ümumi ölkə ərazisində. Bugün təxminən 40-a yaxın əməkdaş, Nazirlər Kabinetinin əməkdaşı peyvənd olunacaq. Özünüzü necə hiss edirsiniz hazırda və ikinci mərhələsinə təbii ki, gələcəksiniz? Əlbəttə, əlbəttə, yaxşıdır, yaxşıdır. Heç bir, nə bilim, incitmə də olmadı, çox sakit tərzə keçdi. Bu peyvəndə ümumiyyətlə fobiyası olan insanlar var. Onlara necə müraciət edə bilərsiniz? Təbii ki, bütün dünyada artıq proses baş verir. Elinlə gələn bəla toy bayram deyirlər. Yəni, burada elə bir problem yoxdur. Məncə, qurdurmaq lazımdır ki, bir dəfəlik bundan xilas olaq. Təşəkkür edirik sizə və qeyd edək ki, bugün Nazirlər Kabinetinin əməkdaşları peyvənd olunurlar. Hazırda modul tipli xəstəxanadayıq və yenə də qeyd elədiyim kimi 40-a yaxın əməkdaş bugün peyvənd olunacaq və vaksinasiya prosesi də ölkədə uğurla davam etdirilir. Xəbər olan tələbatınızı reallaşdırın.